Mez kırtığı bədənimizin ən iri oynaqlarından biri olan diz oynağının mezqlərinin zədələnməsi nəticəsində yaranır. Mezq dediyimiz diz oynağının əsas komponenti olan və qığırdaq təbəqəsidir. Həmin o təbəqədə qığırdağın öz yerindən çıxması yerli olaraq iltihaba və degenerasiya səbəb ola bilir. Mezq yırtığı vaxtında və düzgün müalicə olunmadıqda diz oynağının ankilozlaşması, yəni onun bitişməsinə, hərəkət məhdudluğunun artması nəticəsində bəzən əlilliyə qədər gətirib çıxara bilir. Mezq yırtığının fəsadlaşmasının aradan qaldırılması üçün vaxtında osteopat həkimə müraciət etmək lazımdır. Mezq yırtığının müalicəsində müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə mezq yırtığı bir dəfəlik və əməliyyatsız aradan qaldırılır.